Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının keçmiş solisti, əməkdar artist İsmail Ələkbərov vəfat edib. Big Az xəbər verir ki, bu barədə Akademik Opera və Balet Teatrından bildirilib. İsmail Ələkbərovun koronavirustan vəfat etdiyi qeyd olunub. İsmail Ələkbərov 1939-cu ildə Bakı şəhərində anadan olub. 1966-cı ildə Asif Zeynallı adına Bakı Musiqi Məktəbinin Muğam Şöbəsini, 1973-cü ildə isə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Mədəni Maarif Fakültəsini bitirib. 1971-ci ildən Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının Muğam bölməsinin solisti olub. Teatrda çalışdığı müddətdə bir sıra rollarda çıxış edib. 2009-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti Fəxri adına layiq görülüb. Allah rəhmət eləsin.